Salam müəllimlər. Deməli mən Tural müəllim. Bugün sizə ibtidai riyaziyyatdan 20 suallıq sınaq izah edəcəm. Deməli müəllimlər, dərsə başlamamışdan qabaq bir məlumat verim. Artıq bilirik ki, imtahana təxminən bir ay, bir ay yarım. İndi düzdür, rəsmi bir qərar yoxdur. İmtahan nə vaxt olacaq? Yəni az bir müddət qalsa da, amma mən inşallah gələn həftədən, yəni ayın 20-sindən sonra WhatsApp vasitəsilə həftədə 3 dəfə sürət qrupları yaratdım. İnşallah sizin proqrama uyğun 21 mövzudur ibtidai. Sizin yəni MİQ-in çərçivə proqramına əsasən həmin mövzuları əhatə edəcək proqrama uyğun dərslər keçəcəm. Həmçinin sizlər üçün YouTube-da canlı videolarda açıb sınaqlar işləyəcəyik, MİQ tipli suallar, sınaqlar müzakirə edəcəyik. İnşallah bir digər öhdəsindən gələcəyik. Burada əlaqə nömrəsi də var. Yəni bu nömrəyə WhatsApp-la yazmaqla qoşula bilərsiniz. Və mən sizi qeyd ala bilərəm. Dediyim kimi 20-sindən sonra inşallah dərslər başlayır. Hazırda qeydiyyat davam edir. Yəni gələn həftədən Allah qoysa artıq həftədə 3 dəfə olmaqla dərslərə başlanılır. Əlavə kimindən sual olsa yaza bilər WhatsApp-da, məlumat göndərəcəm. İndi başlayaq sınağın suallarının izahına. Birinci başlayaq, birinci sualdan 75 ədədinin sadə bölənlərinin sayını tapın. Deməli, bunu necə biz tapırıq? Mən sizə qaydasını deyim. Əvvəlcə 75 ədədini, deməli, sadə vuruqlara ayırırıq. 75-in sadə vuruqları ən birinci 3-ə bölünür. 75-i 3-ə böləndə 25 eləyir. 25-i 5-ə böləndə 5 eləyir. 5-i 5-ə böləndə 1 eləyir. Deməli, burada 2 dənə 5, 1 dənə 3 var. Bax, bunu bu şəkildə yazırıq. 5 üstü 2, yəni 5-in kvadratı 25 edir axı. Neçə dənə 3-ümüz var? 1 dənə. Vuraq 3 üstü 1. Ondan sonra sadə bölənlərin sayının tapılma düsturu var. O düstur necə tapılır? M üstü gəl 1. Başa salacağım bu M nədir? Vuraq. Məsələn, N üstü gəl 1. Bu M ilə N qüvvətlərdir. Burada biri də olsa, məsələn, K üstü gəl 1 olar. Fərqi yoxdur. Qüvvətlərimiz nədir? 2 ilə 1-dir. Deməli, 2-nin üzərinə ayrıca 1 gələcəm, 3 və bu 1-in qüvvətin üzərinə ayrıca 1 gələcəm, 2 və 3-ü 2-yə vuranda testin düzgün cavabı 6 olacaq, yəni C variantı. Baxın, bu şəkildə tapılır. Biz yazdıq, yenə 5 və 3 oldu, 1 dənə 3-ümüz var, 2 dənə 5-imiz, 5 üstü 2 vuraq, 3 üstü 1, 75 eləyir. Sonra qüvvətlərin üzərinə ayrarıq da 1 gəlib, bir-birinə vururuq, 2-nin üstünə 1 gələndə 3. Birin üstünə bir gələndə 2, 3-ü 2 yavranda 6 olur. Növbəti belə bir sual. Ana dairəvi tortun kənarlarına 5 çiyələk qoydu. Hər çiyələk bir-birinə birləşsə, tort neçə yerə bölünər? Bunun üçün müəllimlər belə bir sadə düstur var. N kvadrat üstə gəl, N üstə gəl 2. Mürtəzəyə bağlayırıq. Bölək 2. N burada çiyələklərin sayıdır. 5 dənə çiyələkdir. Aparıb yerinə qoyuram. 5-in kvadrat üstə gəl 5, üstə gəl 2. Bölək 2. Deməli, burada da düzgün cavab 16 olacaq, yəni C variantı. Gələk növbəti suala baxaq. 20%-li duzlu su ilə 30%-li duzlu su qarışdırılır. Alınan qarışığın neçə faizi duz olar? Aha, deməli, burada biz nə edirik? 20% bizim qarışığımız var və 30% qarışığımız var. Həmişə qarışıq məhlulların cəminə bərabər olur. 20% ilə 30%-i topluyuram, eləyir 50%. Aha, bu bizə aydındır. İndi 2 dənə qarışıqdan gedir. Hər bir qarışıq ayrı-ayrıq da 100%-dir. Bax, 20%-li duzlu suyumuz da 100%-dir başdan. Bu qarışıqdan gedir söhbət. Digər tərəfdən 30%-li duzlu suyumuz da 100%-dir qarışıq başdan. Və 2 dənə bu qarışığı da toplayanda qarışıqların cəmi ikisi bir yerdə 100 üstə gəl 100-200% olar. Bax, bir də deyirəm. Deməli, biz ayrı-ayrıq da duzlu suları qarışdırdıq. Bax, bu 20%-li duzlu suyla 30%-i qarışdırdığında 50% bizim duzumuz olur. 100% bu 20%-li duzlu sudur, 100% də 30%-li duzlu sudur. Bu ikisini də toplayanda bizim ümumi qarışığımız 200% qarışığımız olur. Biz 200% qarışıq alırıq. Bax, bu 200%-lik qarışığı biz nə qəbul edirik? 100%. Çünki bizim yeni qarışığımız 200%-dir və o ümumi iş həmişə tam iş faizdə 100 olur. Və biz də burada duzun faizini x qəbul edirik. Yəni 50%-i x qəbul edirik. Bax, yenə deyirəm, 3 dənə qarışıq verirsəydi burada,
300% 100% olardı. 4 dənə qarışıq versə 400% 100% olardı. 2 dənə qarışıq verdiyi üçün burada 200% olur. Bunları da mütləq toplayırsan 50% x. Və tənasübün qaydası var, çarpaz vuracaq. Yəni 200 ədədini x-a vuracaq. 50-ni də 100-ə vuracaq. Buradan da ixtisar aparanda, yəni 50 vur 100-ü 200-ə böləndə x-in qiyməti deməli neçə faiz olacaq? 25% olacaq. Yəni testin düzgün cavabı C variantı olacaq. Gələk növbəti suala, 4-cü sual. Uzunluğu 20 metr olan parçanı 4 dəfə qatlayıb kəssək neçə hissə alınır? Bunun üçün də bir sadə düstur var. 2 en üstə gəl 1-dir. Və burada uzunluq nəzərə alınmır. Yadda saxlayın, nəzərə alınmır. Deməli siz 2-ni vuracaqsınız 5-ə. Üstünə də 1 gələcəksiniz. Düzgün cavab 11 olacaq. Yəni Y variantı. Gələk növbəti 5-ci suala. Perimetri 48 cm olan düz bucaqlıdan sahəsi 25 cm kvadrat olan kvadrat kəsib ayırdılar. Yerdə qalan düz bucaqlının perimetrini tapın. Deməli biz burada nə edəcəyik? Müəllimlər, burada deməli düz bucaqlının perimetrini verib bizə 48-dir. Düzdürmü? İndi bunun tərəfləri cəmi hələ bunu yazaq. Bax perimetr 24-dür. Düz bucaqlının perimetri 24-dürsə, perimetr necə tapılır? 2 vuraq A üstə gəl B-dir. Yəni 24-dürsə, onda bu düz bucaqlının tərəflərinin cəmi, yəni A üstə gəl B 24-ü 2-yə bölərik 12 olar. Üzrüstəm, demək perimetri 48-dir. Üzrüstəm, perimetri 48-dir. Onda bu düz bucaqlının tərəflərinin cəmi 24 olar. Yəni 48-i 2-yə bölərəm 24. Baxın, bir də deyirəm, perimetr 48 cm-dir. Perimetr 48-dirsə, düstur budur. 2 vur A üstə gəl B bərabərdir 48. Onda tərəflərinin cəmi 24 olar. İndi burdan deyir, sahəsi 25 cm olan kvadrat kəsib ayırdılar. Kvadratın sahəsi 25-dirsə, onda tərəfinin cəmi 25-dir. 5-dir. Yəni 25-dən kök alırsan, bax kvadratın sahəsi budur A kvadrat. 25-dən kök alanda A-nın qiyməti 5 olur. Onda bu tərəflərə də 5 yazmış oluruq. Hamısı 5-dir. Onda bu düz bucaqlının yan tərəfləri 5-dirsə, uzunluğunu burdan rahat tapmaq olar. İkisinin cəmi nə qədər idi? 24 idi. Deməli, bu düz bucaqlının ümumi uzunluğu nə qədərdir? Yəni, uzunluğu 19-dur. Amma digər tərəfdən, burdan baxın, 5-ini kəsiblər. Onda yerdə qalan düz bucaqlının uzunluğu 19-5 14 olacaq. İkisi bir yerdə 19-dur zaten. Sadəcə bura 14 yazacaq. Çünki 5-ini kəsiblər. Aydındır. Bax bir də deyirəm. Perimetr 48 isə tərəflərinin cəmi 24 olur. Kvadratın bütün tərəfləri bərabər olsun. Yan tərəflər 5 olur. Bura 5-dirsə, onda bu qalan hissə 14 olur. Çünki uzunluqla enin cəmi 24-dür. Bura 5-dirsə, bunlar hamısı bütöv 24 olmalıdır. Bunlar bütöv hamısı 19 olmalıdır. 5 buradırsa 14 də bura olur. İndi yerdə qalan düz bucaqlının perimetri bərabər olacaq. 2-ni vuracaq. 14 ilə 5-in cəmini 2-ni 19-a vuranda düzgün cavab 38 olacaq. Yəni hansı variant olacaq? Eyni o tərəfdə qalır. A variantı düzgün cavab olacaq. Keçək ardına baxaq. 6-cı sual. Həcmi 125 cm kub olan kubun bütün tillərinin cəmini tapın. Deməli, həcmi 125 cm kubdur. Kubun həcmi bu şəkildə tapılır. A kub. A kub 125-dirsə, onda kubun birinin tili 5 cm olur. Bura kimi aydındır. Kubun bütün tillərinin cəmi, bir perimetr kimi də yaza bilərik, 12 vuraq A-dır. Bax, bu düsturu əzbər bilin. Yəni, bütün tillərinin cəmi 12 A-dır. İndi bunun bir tili 5 cm-dirsə, 12-nin 5 misli 60 verən. Deməli, testin düzgün cavabı B variantı olacaq. Növbəti, hansı böyükdür? Həcm vahidləridir. Belə olan suallar çevirmə düşür. Eyni bir ölçü vahidinə gətirmək lazımdır. Məsələn, mən burada hamısını gətirəcəm litrə. A variantında yadda saxlayın. Bunu mütləq yadda saxlayın. Desimetr kubla litrin, deməli, desimetr kubla litr həmişə bir-birinə bərabər olur. Yadda saxlayın, desimetr kubla, deməli, litr bir-birinə bərabər olur. İndi burada A variantında 120 ilə 80-i toplasam, elə yazaram 200 litr. B variantına gəlirəm. 1 metr kubumuz 1000 litr kubdur. Deməli, B variantı 3000 litr olacaq. Gəlirəm C variantına. C variantı 20.000 desimetrin kubu 50%-dir. 20.000 desimetrin kubu yarı edir, 10.000 edir.
Ve bu da desimetre kubdan dediği litre birbirine beraberdir. Bak bu desimetre kubdan litre beraber olur. Onda ile C variantı 10 mililitredir. Yani bunun 50% 10 mililitredir. D variantına gelerek, D variantı 800 litre ile yazan 800 üstüne gel 3 metre kub 3 mililitredir. 1 metre kubumuz mililitredir. Bu da 3800 litre verir. Ve nihayet geldi Y variantına. Y variantı dediği litre ile metre kub beraberdir. Y de 2 litre verir. Y gözsüz daha az ölçü vaittir. Bunlar arasında en büyüğü tabii ki 10 mil olacak. Yani C variantı. 20 milin 50%. Düzgün cevap C variantı olacak. Belə olanda yani hem şeyin ölçü vaidinə gətirir. Növbəti. Katerin sürəti çayın sürətindən 6 dəfə çoxdur. Kater axını ilə 3 saat, axına qarşı 4 saat, durğun suda 2 saat yolda olur. O cəmi 210 km gedib katerin sürətini tap. Katerin sürəti çaydan 6 dəfə çoxdursa, yazıram çayın sürəti olsun x. Onda katerin sürəti indeksini yazıram. Neçə x olacaq? 6x. Çünki kater çaydan 6 dəfə çoxdur. Axınla gedəndə yadda saxlayın. Çayla kater toplanır. Çünki sürət artır. 6x rəqəl x olacaq. Axınla neçə saat gedib? 3 saat. Axına qarşı deyəndə katerdən çayı çıxırıq. 6x-dan x-i çıxacaq. 4 saat yolda gedib. Vur 4. Üstə gəl. Durğun suda çay nəzərə alınmır. Bax, durğun suda çay olmur. Ona görə 2-ni vuracaq birbaşa katerə. 2 vur 6x. Və ümumi nə qədər yol olub? 212. Bu tənliyi həll eləməklə həm kateri taparıq, həm də çayı. İndi tənliyi həll eləyək. 6x-dan x-i toplayanda 7x, 3-ə vuranda 21x, 6x-dan x-i çıxanda 5x, 4-ə vuranda 20x, üstə gəl, 2-ni 6x-ə vuranda 12x, bərabərdir 212. Bunların da hamısının cəmi 53x eləyir, bərabərdir 212. X-in qiyməti buradan 4 olur. Yəni 212-ni 53-ə böləndə 4. Bu 4 çayın sürətidir. Bizdən katerin sürətini soruşur. Katerin sürətini tapmaq üçün deməli 4-ü vuracaq 6-ya. 4-ün 6 misli 24 olacaq. Katerin sürəti deməli 24 km/saat olacaq. Keçək deməli növbəti suala baxaq. 9-cu suala deməli burada baxaq. Keçək müəllimdən 9-cu suala baxaq. 9-cu sual kəsir məsələsidir. Deyir, Əhməd maaşının 4-də 1-ini birinci gün, 3-də 1-ini ikinci gün xərcləyir. Qalan pulunu isə gündə 20 manat xərcləyərək 6 günə qurtarır. Onun maaşını tapın. Deməli, birinci gün 4-də 1-ini xərcləyir. İkinci gün 3-də 1-ini. 4-də 1-lə 3-də 1-i topluyuruq. Bu da bizə 12-də, deməli, neçə verəcək? 12-də 7 verəcək. Bəs bunun nə qədər pulu qalıb? 12-də 12-dən çıxırıq, 12-də 7-ni. Çünki qalan pulu deyir. 12-də 12-dən 12-də 7 çıxanda 12-də 5 pulu qalır. Və qalan pulu 20 manat xərcləyərək 6 günə qutarır. Yəni bu 15-də elə bilin 12-də 5x-ı bərabər edirik və bu 6 günə 20 manat xərcləyirsə nə qədər edir bu? Baxın deməli bir də deyirəm. Bax burada bu birinci gün nə qədər pul xərcləyib? Deməli 4-də 1 topladı 3-də 1 ilə 12-də 7. Ortaq məxrəc 12-dir. 12-ni 4-də böləndə 3, 12-ni 3-ə böləndə 4. 12-də 7 edir. İndi 12-də 7-sini xərcləyibsə, bunun cibində qalan pul 12-də 5-dir. Və 12-də 5x-i bərabər edirik. 6 günə 20 manatdan xərcləyəndə 6-nı 20-yə vuranda 120 edir. Burdan da x-i rahat tapacağıq. Yəni x-in qiyməti burdan bərabər olacaq. 120-ni 5-ə bölüb 12-yə vuracağıq. Deməli, bu da bizə hansı qiyməti verəcək? 24-ü 12-yə vuranda 288 manat verəcək. Yəni, testin deməli düzgün cavabı hansı olacaq? C variantı olacaq. Keçək. Ardına baxaq deməli müəllimlər 10-cu suala. 10-cu suala deməli baxaq burada. 10-cu sual deməli blok məsələsidir. Deyir, hər mərtəbəsində 5 mənzil olan 12 mərtəbəli binanın 200 nömrəli mənzili hansı blok və mərtəbəyə düşər? Demək belə məsələlərdə birinci növbədə siz tapırsınız ki, bir blokda neçə mənzil var? 5-i vurmalısınız 12-yə. 5-i 12-yə vuranda bir blokda 60 mənzil olur. Sonra nə edirsiniz? Sonra bu 200 ədədini bölürsünüz 60-a. 200-ü 60-a böləndə 3 qalıq 20 düşür. 3 qalıq 20. Bura kimi aydındır. Bax, bu tam isə həmişə bloku göstərir. Əgər qalıq varsa, əgər varsa, deməli blok bir vahid artır. Yəni 4-cü blok. 3-də qutarıb 20 dənə mənzil artıq 4-ə keçib. Ona görə blok bərabər olur 3 üstə gəl 1 1.
Deməli blok 4. İndi gəldik mərtəbə necə tapılır? Yenə deyirəm, bax birinci bir blokda olan mənzilləri tapdıq. Çox sadədir. 5-i vurduq 12-yə 60 mənzil. Bir blokda deməli 60 mənzil var. Sonra axtarılan mənzili bölürük 60-a 3 qalıq 20. İndi mərtəbəni tapanda təzədən bu 20 ədədini bölürük. Bir blokda, bir mərtəbədə olan mənzillərin sayına, yəni 5-ə, 20-ni 5-ə böləndə 4 olur. Deməli mərtəbə də 4-ə düşür. Bir də buradan bir qeyd deyim. Birdən əgər qalıq tutaq 21 alsa, səhv eləməyin. 21-i 5-ə böləndə 4 olar. Təzədən qalıq olar. Məsələn 21 alsan 21-i 5-ə böləndə 4 qalıq 1 olar. Onda təzədən mərtəbə 1 vaid artar. Yəni 5-ciyə düşər artıq. 4-ə yox 5-ə düşər. Yəni üstünə 1 gələr gözümüzdən. Amma tam bölünəndə olduğu kimi olur. Bax yenə deyirəm. Tutaq qalıq 3 də olsa, burada 23 olsa, 23-ü 5-ə böləndə 4 qalıq 3, onda mərtəbə 1 vaid artar. Necə qalıq blokda qalıq olanda 1 vaid artır, mərtəbədə də böləndə əgər qalıq varsa, bu 1 vaid artıb 5 olardı. Deməli, cavab olacaq 4-cü blok, 4-cü mərtəbə. Yəni, hər ikisi 4 olan cavab. Görək, hansı variantdır? Deməli, düzgün cavab B variantdır. Testimizin düzgün cavabı B olacaq. 4-ün 4-ə. Gəldik 11-ci suala. Deyək, tamaşa salonunda 16 sıra və hər sırada 20 yer var. Boş yerlərin sayı tamaşaçılardan 80 vahid azdır. Tamaşaçı gələn xanımlar, kişilərin 2 dənə tənlik quracaq burada. Deməli, birinci növbədə görək tamaşa salonumuz nə qədər yer tutur? 20 yeri vuracaq 16 sıra. Tamaşa yerimiz 320 yer tutur. Boş yerlərin sayı tamaşaçı oturulanlardan 80 faiz vahid azdır. Deməli, boş yerlər x olsun. Tamaşaçı oturanlar da x üstə gəl 20 olsun. Çünki tamaşaçılar 20 vahid çoxdur. İndi bu ikisini toplayacaq. 2x üstə gəl 20-ni. Bərabərcə 320-yə. Buradan 2x 300-dür. X-in qiyməti 150-dir. Deməli, x-in qiyməti 150-dir. Deməli, bizim boş yerlərimiz 150-dir. Bizim, deməli, demək, biz burada 320 elədik. İndi burada, deməli, 80 vaid azdır. Üzrəsən, bax, burada 80 vaid. 20 yazmışıq, 80 vaid azdır. Aha, deməli, indi dolunla boşu toplayırıq. Yəni, 2x üstə gəl 80 bərabərdir. Olur, deməli 320, buradan da 2x bərabərdir, 240 olacaq. X-in qiyməti 120 olacaq. Biz x-a 120 tapdıq. Bax, bu 120 artıq bizdə nəyin qiymətidir? Boş yerlərin. Çünki biz boş yerləri x götürmüşdük. Boş yerləri x götürmüşdük. Deməli, bizim 120 dənə boş yerimiz var. Dolu yerləri x üstə gəl 80 idi. Yəni, 80 var, çox idi. Dolu yerlərimiz 200-dür. İndi tamaşaçı oturulan yerlər də təbii ki, dolu yerlərdir də, düzdür? Boş yerdə oturmayacaq ki. Yəni, tamaşaçı oturan dolu yerdir. Təzədən deyək, tamaşaya gələn kişilər, xanımlar kişilərdən 20 vaid çoxdur. İndi burada da xanımlar kişilərdən 20 vaid çoxdursa, tutaq ki, kişilər Y olsun və ya X yazmışdıq. Xanımlar kişilərdən 20 vaid çoxdursa, xanımlar olacaq, Y üstə gəl 20 olacaq. Bura kimi aydındır. İndi bu ikisini toplayıb sadəcə 120-yə bərabər eləyəcək. Çünki sadəcə bərabər eləyəcək burada tamaşaçıların sayına, yəni 200-ə. İndi buradan da olacaq kişilərlə xanımları toplayanda Y üstə gəl, Y üstə gəl 20 bərabərdir 200-ə. Buradan da deməli 2Y bərabərdir 180-də olacaq, Y-də 90 olacaq. Bizdən xanımları soruşur, elə cavab, deməli xanımlar yoxsa kişiləri soruşur. Bizdə kişiləri soruşduğu üçün Y-in qiyməti 90-dır. Xanımları soruşsa 110 olardı. Deməli, testimizin düzgün cavabı 90 olacaq. Baxın, yenə deyirəm, 2 dənə tənlik vurduq. Birinci 20-ni 16-ya vurduq. Salonumuzda bizim 320 yer var. Sonra boş yerləri X götürdüm. Tamaşaçı oturanlar 80 vahid, boş yerlər 80, tamaşaçılardan 80 azsa, deməli, oturanlar 80 vahid çoxdur da boşdan. Bu ikisini topladıq, bərabərlədik ümumi tamaşaçıların, ümumi yerlərin sayını 320-yə. Buradan 2x 240, x 120-dir. Deməli, bizim boş yerlərimiz 120-dir, dolu yerlərimiz 200-dür. Bundan sonra təzdən deyirik, tamaşaya gələn xanımlar kişilərdən 20 nəfər çoxdur. Biz az olanı, xanımları y götürdük, kişiləri y götürdük az olanı, xanımlar 20 vaid çoxdur, y üstə gəl 20. Bu ikisini toplayıb 200-ə bərabərlədik, buradan da y-in qiyməti 90 oldu. Bizdən kişiləri soruşduğu üçün cavab 90 olacaq. Yəni, hansı variant olacaq? C variantı. Gələn növbəti sual, 12-ci sual. İki fəhlə, deməli, birlikdə 4 saat 320 detal hazırlayıb. Birinci fəhlə təklikdə bu işi 6 saata görür. İkinci fəhlə təklikdə neçə saata görür. Deməli, biz birinci növbədə tapacaq ki, bu iki fəhlə, deməli, 1 saat, iki fəhlə birlikdə 1 saata nə qədər detal hazırlayıb? 120-ni bölürük 4-ə.
Yəni bax yazıram 1-ci və 2-ci fəylə birgə 30 detal hazırlayır. İndi 1-ci fəylə təklikdə bu işi 6 saata görürsə, 1-ci fəylə 120-ni bölərik 6-ya, 20 detal hazırlayar. Onda belə çıxır ki, 2-ci fəylə təklikdə neçə detal hazırlayar? Bunlar ikisi bir yerdə 30 detal hazırlayır daxı. Deməli təzədən 30-dan çıxarsan 20-ni, 2-ci fəylə təklikdə 10 detal hazırlayar. İndi deyir 2-ci fəylə təklikdə bu işi neçə günə görər? 10 detal hazırlayırsa 120-ni bölərik 10-a, düzgün cavab 12 saat olacaq. Bax, yenə deyirəm, birinci növbədə 120-ni 4-ə böldü, ikisi bir yerdə 30 detal hazırlayır. Sonra 120-ni 6-ya böldü, birinci fəylə təklikdə 6 saatə görürsə 20 detal hazırlayır. Onda 30-dan 20 çıxanda ikinci fəylə təklikdə 10 detal hazırlayır. Və 120-ni bölürük 10-a, düzgün cavab 12 saat olacaq. 13, tək rəqəmlərin sağına 12 yazdılar, 52 yazdılar, ədəd 113 dəfə artdı. Alınan ədədə rəqəmlər deyəm. Deməli, bizim tək rəqəmlə ədədimiz A olsun. Sağına 52 yazanda A 52 olur. Ədəd 113 dəfə artırsa, bərabərdir 113 A olur. İndi bunun açılışını yazmalıq. Yəni 113 vura. Bax, bu A 52 ədəddir. Vurma deyil, ha, bu. Bu ədəddir. Vektor işarəsində qoyaq ədəddir. Bunun mərtəbə kimi açılışı 100 A üstə gəl 52 olur. Bərabərdir 113 A. Bir dənə bax, bu tənliyə eləyəcəyik. Tərəf tərəfə çıxanda 113 A'dan 100 A çıxanda 13 A qalır. Bərabərdir 52. Buradan da A'nın qiyməti 4'dür. Biz A'ya 4 tapdıq, aparıb yerinə qoyaq. Deməli, ədəd olacaq 452. Bu ədədində rəqəmlər cəmi 11 olacaq. Testin düzgün cavabı 11'dir. Aydındır. Bax, yenə açılışı ədədi yazdıq A, sağına 52 yazdıq. Açılışı oldu 100 A. Bax, bunun mərtəbəsi təklik 10'luq 100'dür. 100 A üstə gəl, deməli 52, bərabərdir 113 A. 113 A'dan 100 A çıxanda 13 A, bərabərdir 52, A 4 olur, aparıb yerinə qoyursan 452, bunda rəqəmlər cəmi 11 olur, cavab D variantı olacaq. Keçək növbəti suala baxaq, deməli 14-cü sual. 1-2 zər artıqda düşən hallar zərinin 6 olmaq ehtimalıdır. Deməli, zərin belə bir düsturu var, ehtimalın düsturu, ümumi düstur, ehtimalda deməli ümumi düstur. Mümkün halları bölürük bütün hallara. Bax, bu ümumi düsturdur. İndi yadda saxlayın. 2 zər atanda həmişə bütün hallarımız 36 olur. Bu 36 hardan əmələ gəlir? Zərin 6 üzü var. 6 vur 6, 36 olur. Mümkün halları biz tapacaq. Deyir, hallar cəmi 6 olsun. Bax, zərdə ən kiçik hal 1'dir. 1 ilə 5-i toplayanda, baxın, 6 verir. İkinci, 2 ilə 4-ü toplayanda 6 verir. Üçüncü, yəni 0 yoxdur zərdə. Ən kiçik daş 1, ən böyük 6'dır. Üçüncü, 3 qoşanı toplayanda 6 verir. Bax, sırayla gedirəm. 1, 2, 3. Sonra nə gəlir? 4. 4 ilə 2-ni toplayanda 6 verir. Beşinci, 5 ilə 1-i toplayanda 6 verir. Görsən, bax, 1 ilə 5-i də götürdük. 5 ilə 1-i də götürdük. Tərsini götürmək olur. 2 ilə 4-ü 4 ilə 2. Yəni, mütləq götürməlisən. Deməli, 1-in 5-i. Sonra gəlir 2-nin 4-ü, 2-lə 4 toplayanda 6 olur, bizə 6 lazımdır. 3 qoşa, 3-lə 3 toplayanda 6, 4-lə 2 toplayanda 6, 5-lə 1-ə 6. 6-lə heç nə götürənmərik, çünki zərdə 6 0 yoxdur. Zərdə ən kiçik hal 1-dir, ən böyük 6-dır, yəni 1-dən 6-ya kimdir. Deməli, 5 dənə bizim mümkün halımız var. 5-i bölürük 36-ya, cavab Y variantı olur. Gələk növbəti sual, 4 sutqanın üstə biri neçə saniyədir? Deməli, biz birinci növbədə bilməliyik ki, bir sutqamız 24 saatdir. Deməli, 4 sutqanı saata çevirməliyik. 4 sutqanı saata çevirəndə, 4-ü 24-ə vuranda 96 saat olur. Təzədən də bunun üçdə birini tapmalıyıq. 96 saatın da üçdə biri 32 saatdir. Artıq mən bunu kəsirdən çıxartdım. İndi mən bunu saniyə çevirməliyəm. 1 saatımız 60 dəqiqədir və 1 dəqiqəmiz də 60 saniyədir. Yəni, əvvəlcə dəqiqəyə çevirəndə 32-ni 60-a vuraram, çünki 1 saat 60 dəqiqədir. Təzədən də saniyə çevirəndə 1-dən də 60-a vuraram. Yəni, belə deyim də, 1 saatımız neçə saniyədir? 3600 saniyədir. Ona görə 32-ni elə bir 3600-a vururam. Gəlin, bunu da deməli, 32-ni ədədində, deməli, biz vursa, deməli, 3600-ə, bu da bizə 115200 cavabını verəcək. Yəni, 115200 cavabı. Cavab burada D variantı olacaq. Yəni, bunu bir-birinə vuranda 115200 cavabı olacaq, 200 saniyə. Cavab da D variantı olacaq. Gələk növbəti. Avtomobil hər 20 metrdən bir maniyə rast gəlir. 120 metr yolda o hər dəfə sürətini 2 dəfə azaldır.
Əgər maşın ikinci maneədə 6 saniyə vaxt sərf etmişsə, cəmi neçə saniyə vaxt sərf etmişdir? Bax, bu maşın əvvəlcə görə neçə dənə maniyə görüb? 120-ni bölürük 20-yə, 6 dənə maniyə görüb. Maşın çünki hər 20 metrdən bir maniyə rast gəlir. Mən də burada 6 dənə maniyə qururam. Bu birinci maniyə, bu ikinci maniyə, bu üçüncü, bu dördüncü, bu beşinci, bu altıncı. Düzdür. Deyir maşın, deməli, hər dəfə sürətini 2 dəfə azaldır, gələcəm bu şərtə. Əgər maşın ikinci maniyədə 6 saniyə, buraya yazıram 6 saniyə. Ümumi nə qədər? Bax, sürət hər dəfə 2 dəfə azalanda sürətlə yadda saxlayın ki, vaxt tərs mütənasibdir. Vaxt tərs mütənasibdir. Yəni, sürət azaldıqca zaman artır. Çünki zəif gedirsənsə, daha çox vaxt sərf edirsən. Onda bu, bax, bu da maniyələrdir. 1, 2, 3, rum rəqəmizm, 4, 5, 6. Onda bu, bura 6 saniyə sərf edibsə, bundan əvvəlkində 2 dəfə sürətli olub. 2 dəfə az vaxt sərf edər. Bax, bura 3 saniyə düşür. Bura artıq 12 saniyə, hər dəfə 2 dəfə zaman itirir. Bura 24, bura 48, burada 96 düşür. Bax, hər dəfə sürətini 2 dəfə azaltmır. Bura 6-dırsa, bura 12, bura 24. Görsən, get-gedə vaxt artır. Amma birinci maniyədə daha az vaxt sərf edib. Ona görə bu, birdən 2-yə gəlib də burada 2 dəfə az vaxt sərf edəcək, 3 saniyə olacaq. Yadda saxlayın, həmişə sürətlə zaman tərs mütənasibdir. Sürətin azaldıqca zamanın artır. 3 dəfə azalır desə, bura 6, bura 18, 54, 162 bu şəkildə gedərdi. Görürüz, hər dəfə 2-yə vurduq. İndi ümumi vaxtları topluyuruq. 3, 6, 12, 24, 48 və 96-nı toplayanda, deməli, düzgün cavab 189 saniyə olacaq. Yəni, ümumi 189 saniyə vaxt sərf edəcək. Testin düzgün cavabı C variantı olacaq. Gələk 17-ci sualı. 2 rəqəm ədədləri bir-birinə vursaq, hasil neçə sıfırlar bitər? Yadda saxlayın, sıfırı 2 və 5 əmələ gətirir. Bir dənə 2-ni bir dənə 5-ə vuranda 0 əmələ gəlir, 10. 2 dənə 2-ni 2 dənə 5-ə vuranda 2 dənə 0 olur, 100. Yəni, 2-lərlə 5-lərin sayı qədər 0 olur. Məsələn, misalda 2 üstü 6 vuraq, 5 üstü 3 varsa, hansının sayı azdırsa o qədər 0-dan bitir. Bax, bunun sonu 3 dənə 0-dan bitər. Yadda saxlayın. Hansının sayı azdırsa onunla bitir. Məsələn, belə də yaza bilərik. Tax, 5 üstü 6 vuraq 2 üstü 4. Hansının sayı azdır 2-nin? Bunda deməli, sonu 4 dənə 0-dan bitəcək. 2 rəqəmli ədədləri deyir, bir-birinə vursaq, hasil neçə sıfırlar bitər? 2-lərin sayı eyni qədərdir. 2-yə bölünən ədədlərin sayı 5-dən çoxdur. Bizə sayı az olan lazımdır. Ümumiyyətlə, bütün bu suallarda həmişə 5-i götürəcəyik. Həmişə 5-i. 2 rəqəmli ədədlərimiz hansılardır? 10-dan 99-a kimdir, düzdür? İndi burada biz nə edəcəyik? Bölə-bölə gedirsən. Bax, 99-u 5-ə bölürsən, belə olanda 5-ə bölürük həmişə, yadda saxlayın. 19 dənə 5 var, düzdür içində. Bizə qalıq lazım olmur. Sadəcə yazdım bura 4. İndi 19-u təzdən 5-ə 1 də bölürsən. 3, 15. Deməli, burada bizə tamlar lazımdır. Daha 3, 5-ə bölünmədiyi üçün olduğu kimi saxlayırıq. 19-dən 3 topluyuruq 22. Amma cavab 22 deyil. Birdən çalışıb 22 yazarsınız. Orada biraz diqqətli olmaq lazımdır. Çünki biz burada...